Koç, bugün yalnız özünüzə inam sizi stres və təlaşdan qurtaracaq. Rəhbərliyin, həmkarların məsləhət və təkliflərinə qulaq asmaqda fayda var. Ulduzlar bunda bir xeyrin olduğunu deyirlər. Buğa, işgüzar görüşləriniz uğurlu olacaq. Prinsipal məsələlərdə isə fikir ayrılığı ola bilər. Yaxşı olar ki, məntiqlə hərəkət edəsiz. Əkizlər, məhsuldar gündür. Xətrinə dəyəcəyiniz insan düşmənə çevrilə bilər. Odur ki, ehtiyatlı olun. Sevdiklərinizi sevindirməyi unutmayın. Xərçəng, ətrafınızda elə adamlar toplaşacaq ki, siz onlarla uzun müddətli əməkdaşlıq edə biləcəksiniz. Müdiriyyətlə də qeyri-rəsmi müstəvidə söhbət edə bilərsiniz. Ailədə sakitlik hökm sürəcək. Şir, liderlik xüsusiyyətlərinizi parlaq nümayiş etdirməklə ətrafdakıların diqqətini çəkəcəksiniz. Bundan istifadə edərək mövqeyinizi möhkəmləndirə bilərsiniz. Gün ailə məişət problemlərinin həlli üçün də münasibdir. Qız, həyatınızda köklü dəyişikliklər ola bilər. Kariyera inkişafında da yeni imkanlar açılacaq. Bu arada səhətinizi də ikinci plana atmayın. Tərəzi, bugün danışıqlar aparmaq, seminar və ya konferanslarda iştirak etmək üçün əlverişlidir. Bu sferada yeni tanışlarınızın faydasını görə bilərsiniz. Əqrəb, çətin situasiyalarda kömək istəməkdən çəkinməyin, dostların məsləhətini qulaq ardına vurmayın. Axşam saatlarını sakit mühitdə keçirməyə çalışın. Oxatan, günün ikinci yarısında özünüzə qapanacaqsınız. Çalışın, təkliyə çox meyil etməyin. Ünsiyyət zamanı bir çox problemləri həll etməyin, mümkün olduğunu unutmayın. Oğlaq, fikirləşdiyiniz hər sözü dilinizə gətirməyin. Biraz diqqətli olun. Bir zamanlar sizi cəlb etməyən insanlar gözlənilmədən rəğbətinizi qazana biləcəklər. Dolça, xoş bir gün olacaq. Günün hadisələrinə müdaxilə etmədən işlərinizi öz axarına buraxın. Yaxınlarınızla dil tapmağa çalışın. Maraqlı iş təklifi alacağınız da gözlənilir. Balıqlar, şəxsi münasibətlərin gedişatı baxımından çətin gün ola bilər. Lakin qohumlarla əlaqəniz möhkəmlənəcək. İşgüzar sahədə isə gün neytraldır. Uğurlar yalnız sizin göstərdiyiniz səydən asılı olacaq.